Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Rəqsanə İsmailova ötən gün gecə saatlarında mərhum ilahiyyatçı Hacı Şahin Həsənlinin məzarını ziyaret edib. Baku Vez haber verir ki, sənətçi Hacı Şahin'in qəbrinə həm öz adından, həm də iş adamı və həyat yoldaşı Fazil Əmrəsanovun adından əkril qoydurub. Rəqsanə ilahiyyatçının məzarı başında göz yaşlarını saxlaya bilməyib. Sənətçinin bu kədərli anları ətrafdakı kameralar tərəfindən görüntülənib. Həmin videonu təqdim edirik. Allah rəhmət eləsin, ruhu şad olsun.